Gəncə şəhərində gənc oğlan elçilərinə rədd cavabı verən kişinin evinə hücum edib. Demokrat Az'ın əldə etdiyi məlumata görə Gəncə şəhər sakini Niyaməddin Nərimin ilə evlənmək istəyib. Bu səbəbdən valideynlərini qıza elçi göndərib. Amma onun elçilərinə Nəriminin valideynləri yox cavabı verib. Bundan əsəbləşən Niyaməddin onların evinin yanına gəlib və səs-küy salıb. Nəriminin ali üzvlərinin ünvanına nalayıq ifadələr işlədib. Bu zaman Nəriminin atası Əlvan polisə şikayət edib. Hadisə yerinə gələn polislərə Niyaməddin müqavimət göstərib. İş üzrə izahat verən Niyaməddin bildirib ki, təxminən 2 ildir Nərimin ilə sevgi münasibətində olub, onun ilə ailə qurmaq istəyib. Lakin Nəriminin ailəsi bu evliliyə qarşı oldu. Valideynlərim dəfələrlə Nərimin gilin evinə elçi kimi getsə də, Nəriminin atası Əlvan qapını açmayıb. Niyaməddinin sözlərinə görə sonuncu dəfə onun hansı səbəbdən onun valideynlərini elçi kimi qəbul etməməyinin səbəbini öyrənmək üçün Nəriminin yaşadığı ünvana gedib. Orada həm Nəriminin, həm də öz atasının alçaq olduğunu bildirdim. Yüksək səslə danışaraq səsimi qonşuların və Nəriminin eşitməsini, qarşılaşdığım haqsızlığın hamının görməsini istədim. Daha sonra binaya Əlvanın şikayəti əsasında polis əməkdaşlarının gəldiyini görəndə daha da əsəbləşdim. Bu işin bu yerdə qalmayacağını dedim. Sonra polis bölməsində Nəriminin evinə yaxın getməməyim barədə iltizama imza etməyim istənildi. Həmin vaxt yenə də əsəbləşərək mübahisə etdim. Niyaməddin sonda əməlindən peşman olduğunu, həyəcanlı da əsəbi olduğu üçün səs-küy saldığını bildirib. Polis Niyaməddinin barəsində inzibati xətalar məcəlləsinin 510-cu xırda xulqanlıq, 535.1-ci polis işçisi və ya hərbi qulluqçu ictimai qaydanın mühafizəsi vəzifələrini icra edərkən, onların qanunun tələblərini qəsdən tabi olmamağa görə maddələr ilə inzibati qaydada protokol yazılıb. İş materialı baxılması üçün Gəncə Şəhər Məhkəməsinə göndərilib. Hakim Kənan Hüseynovun sədrliyi ilə baş tutan prosesdə qərar elan edilib. Qərara görə Niyaməddin inzibati qaydada 8 gün müddətinə həbs edilib.